sürücü bunu məhdudlaşdırılır. Nəqliyyat vasitəsi duracağı təmin olunacaq. Narkotik vasitəsini qəbul edir. Siz ümumiyyətlə bilirsiniz, psixotrop maddə qəbul etməyən avtomaşinlə vermək olmaz. Müəllim, zəhmət olmasa, əyləş, zəhmət olmasa. Sizin həmin formada nəqliyyat vasitəsi idarə etməyiniz sizin və digər sürücülərin həyatı üçün təhlükəlidir. Siz sürət həddini aşırsınız, sürücü vəsiqənizi təqdim edəcəm, olmasa.